Verilişin baş sponsoru Alman brandi Bosch. Verilişin sponsoru Coca-Cola. Salam əziz və dəyərli izləyənlər. Yenə həftə sonu və yenə mən Ramin Şef mənim mətbəximdə asan, tez və ləzzətli yeməklər bişirəcəm. Ənənəvi olaraq sizlər üçün biri-birindən gözəl reseptlər hazırlamışam. Və günün ilk yeməyi mal ətindən gudon. Ardıca əminəm ki, çox bəyənəcəyiniz şotland köftəsi, qaymaqlı pendirli sousla. Yanında qarnir olaraq sobada baharatlı qarğıdalı. Və sonda şirniyyatımız qızardılmış dondurma. Hə, hazırsanız, gəlin yaxın oturun, başlayaq. Dostlar, ilk öncə başlayıram qızardılmış dondurmanın hazırlığından. Bunun üçün də dondurma aldım. Yəni, siz zevqinizə görə ala bilərsiniz istədiyiniz dondurmanı və yaxud da özünüz hazırlaya bilərsiniz. Bilirsiniz ki, dondurma da ev şəraitində hazırladığımız videolar var. Onu da izləyib evinizdə hazırlaya bilərsiniz. Mən bugün sevdiyim dondurma çeşidini aldım təbii ki. Və bu cür bir qab dondurucuya qoydum. Qab artıq soyuqdur. Dondurmamız da buz kimidir. Bu şəkildə şəkilləndiririk dondurmanı. Yuvarlağı bir toplar halına salırıq. Ya bu cür bir qaşığınız varsa dondurma qaşığı onu istifadə edə bilərsiniz və yaxud da əlcə ilə top şəklinə sala bilərsiniz. Amma önəmli olan nədir? Dondurmamız ərimədən bu cür bir şəkilə sala, aşağı yuxarı yuvarlaq şəklə, daha sonra təzdən dondurmanı göndərəcəyi soyuducuya ki, orada daha da sərtləşsin. Dondurmanı aşağı yuxarı yuvarlaq şəkildə saldıq. Yenə göndərirəm soyuducuya, dondurucuya, burada donsun. Dondurmamız soyucuda bərkiyənə qədər yuvarlaq şəkildə saldıq. Bərkiyənə qədər biz də qarğıdalları bişirək. Bunun üçün təzə tər qarğıdalı aldım bu cür, gözəl. Bunları bu şəkildə təmizləyirik. Və belə bir düdüklü qazanınız varsa, düdüklü qazanda bişirməyiniz daha məsləhətli olar. Hər kəsin həyətində, həyət evi olanın təbii ki də, həyətində əlbəttə ki, qarğıdalı yetişir. Bu cür, bilirsiniz ki, saplağı da çox xeyirlidir əslində qarğıdalı. Qarğıdalın saplağını da, yəni bu sapları da toplayırlar və qaynadıb şəfa niyyətinə suyunu içirlər. Bilirsiniz ki, çox faydalıdır mədə bağırsağa. Bu cür qarğıdalı yerləşdirdik qazanımıza, qazanımızı suyu dolduraq və qoyaq qarğıdalılar bişsin. Qazanımıza suyumuzu da doldurduq, qapağını bağlayırıq. Tərəvəz moduna gətiririk, yəni burada göstərir qapaqlar hansı dərəcə nə üçündür. Yəni bir nömrəyə qoyuruq ki, bunda tərəvəzlər bişir. İlk öncə qoyuruq ocağın üzərinə və ocağın altını açırıq ta ki qaynayana qədər. Qaynadıqdan sonra, yəni qaynara düşdükdən sonra suyun altını açacaq, təxminən saat yarım, 2 saatə yaxın qarğıdalımız burada bişəcək, yum-yumşacı olana qədər. Qarğıdallar burada bişənə qədər biz dondurmanın hazırlığını başlayaq. Yəni artıq bilirsiniz ki, dondurmanı formaya saldıq, göndərdik dondurucuya və bunun üçün bu cür un, panko. Panko nədir dostlar? Çörək qırıntısıdır, amma bir balaca iri qırıntıdır. Özünüz də eləyə bilərsiniz və yaxud da hazırında ala bilərsiniz. Və yumurta. Bunları hazırladım, yumurtanı qəşəycənə çalxalayaq çəngəl vasitəsilə. Qızardılmış dondurma bəlkə çox insan bilmir, amma əlbəttə ki, bilənlər də bilir. Fransa mətbəxinə aid olan çox gözəl bir şirniyyatdır. Artıq Yapon mətbəxində də hazırlayırlar. Çox sevdiyim şirniyyatlardan biridir. Yəni, biraz qəribə gəlir qulağa. Yəni, qızardılmış dondurma mı olar ki, əlbəttə ki, olar. Bol yağda ilk öncə bunu şəklə salacaq, panirovqalayacaq. Daha sonra əlbəttə ki, verilişin sonunda qızardacaq. Hər zaman bilin ki, yəni bu cür şirniyyatlar, yəni siz masaya vermədən və yaxud da qonağınıza sunmadan öncə qızartmaq lazımdır ki, öz şəklini bilirsiniz ki, dondurmadır. Sonuçta ərimə xüsusiyyəti var.
Onun için yani tam da hazır olduğu şekilde verir sizi masaya ki konağın önünde soyuğu, dışı çıtır çıtır hırt hırtlı bir dondurma yani dessert geçsin. Ön hazırlığımız artık hazırdı. Yumurtanı da çalkaladı. Sıra geldi çattı. Dondurmanı soy yüzünden çıkarıp üzlemek. Artık sertleşti biraz dondurmamız. Elbette ki bunun için biraz elimizi batırmayalım diye elceyi giyinek. Ve dondurma erimesin. Bunu tez bir şekilde eləmək lazımdır. Bu cür bir topları götürürük. Elimizden biraz düzeldirik. Biraz unda batırırıq. Unda batırdıqdan sonra yumurta ve panko. Ondan sonra tekrar yumurta ve ikinci defede panko da batırırıq. Ve yine de gönderirik eyni kabın içine, yine de göndereceği bunu soyducuya. Qeyd etdiyim kimi bunu biraz tez bazar eləmək lazımdır ki dondurmamız erimesin. Yani bir defede batıra bilirsiniz. Mən mesela iki defa batırma səbəbi nədir? Biraz özümü yani tədbir alıram. Ama bir defede batırmağına heç bir şey olası deyil. Yani dondurma eriyesi deyil. Aslında üzlü olarak çok şey istifade edebilirsiniz. Mesela Hindistan cevizi de istifade edebilirsiniz. Çok lezzetli tatlı olur. Veya da benim kimi mesela çörek kırıntısı istifade edebilirsiniz. Çörek kırıntısı şirin değil bilirsiniz. Onun için bence dondurmaya çok uyacak. Yani çok yaraşacak. Ama eğer ki siz mesela peçeni kırıntısı da istifade edebilirsiniz. Bu zövge göre değişebilir. Eyvallah. Dondurmamızı panirovkaladık. Güzel bir şekilde kabımıza yerleştirdik. Ve yine de bu kabımızı gönderir soyucuya. Ki orada kalıp ta verilişin sonuna kadar geçeyincene sertleşsin. Super dondurucu funksiyasını da işe salak ki daha tez dondursun. Bütün şeflerin vacib kaydalarından biri hemişe evvelce soyucunu yoklayındır. Bu kayda bitmiş veya körlanmış məhsulları vaxtı vaxtında təyin etmək için tələb olunur. Boş soyucularıyla meyve ve tərəvəzləriniz öz faydalı xüsusiyyətlərini İki dəfə daha uzun müddət qoruyub saxlayacaq. İndi təzə meyvə və tərəvəzlər ehtiyacınız olduğu zaman təravətli ingredient əlinizin altında olacaq. Soyuducunun olduqca tutumlu və geniş olması sizə daha böyük saxlamaq sayəsi təqdim edir. Boş soyucularını elə indi boşhome.com saytını keçərək və rəsmi distribütorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Sıra geldi çatdı diğer yemeklere. Gyudon için düyü hazırlayacağım. Gyudon ümumiyyətlə nədir? Oyakudon var, gyudon var. Asiya mətbəxinə, xüsusən də Yapon mətbəxinə aid olan bir yeməkdir. Və həm şorba niyyətinə keçər, həm də əsas sulu yemək niyyətinə keçər. Və bunun için düyü hazırlayacağım. Mən daşma düyü hazırlayacağım. Ki diğer hazırladığım üstündə olan, yəni əsas yemək ləzzətli olacaq deyə düyünü də, belə deyim də, duzsuz hazırlayacağım. Onun için düyünü ilk önce yuduq. Sadə yuvarlaq düyüdür. Təxminən 2 stəkan, bilirsiniz ki, bunu da dəfələrlə hazırlamışıq. Bizim dildə desək, daşmaş hazırlayırıq. Amma duzsuz, heç bir şeysiz daşmaş. İlk öncə yuduq, təxminən bir yarım saat suda saxladım və bütün suyunu süzdüm və bunu belə bir qazana göndərdim. Və mütləq qazanınız qapaqlı olmalıdır. Əlbəttə ki, bilirsiniz ki, Yaponiyada, Asiyada xüsusi düyü bişirən makinalar var, yani elektrikli makinalar var, ama bizim ihtiyacımız yoktu çünkü bunu ev şəraitində, qazanda, ocağın üstünde necə hazırladığımızı bilirik. Mən gözə yarı eləyəcəm. Təxminən bir 2 stəkan su əlavə elədim. Gözə yarı və yaxud da barmaq ölçüsü ilə bunu necə deyirlər ayarlayıram. Bu cür su yeterli olacaq düyünü altında, suyun altında düzləşdirim. Və bunu gətirirəm ocağın üzərinə qoyuram. Altını gür bir şəkildə ilk öncə açırıq. Qapağını da mütləq qoyuruq. Gür bir şəkildə açırıq. Dərhal qaynamağa başladıqdan sonra sadəcə olaraq neyniri minimum bir alova alırıq. Və burada qalır bir 15-20 dəqiqə minimum alovunu azaltdıqdan sonra 15-20 dəqiqə orada qalır dəmlənir. Biz də buna qədər şatlan
köftəsi üçün, yəni Şotland köftəsi üçün ətimizi hazırlayaq. Ətimiz artıq hazırdır gördüyünüz kimi. Burada təxminən 1 kilo qıyma var. Dana qıymasını götürdüm. Yaşıl soğan istifadə edəcəm bunun üçün və əlbəttə ki, ləzzətləndirən ərzaqlardan, ədviyyatlardan istifadə edəcəm. Bu cür soğanı xırda-xırda doğrayacağım ilk başda. Çalışın ki, çox xırda olsun. Ki, qıymamızda sadəcə olaraq dadı və yaşılığı gözüksün. Çalışdığım qədəriylə xırda doğrayıram. İncə doğrayıram soğanları ki, qeyd etdiyim kimi qıymada həm ləzzətli olsun, həm də gözəl gözüksün. Beyaz tərəflərini doğramayacağım. Beyaz tərəfini bulyonlarda da istifadə eləyə bilərik və yaxud da yeməkdə də istifadə eləyə bilərik və yaxud da özümüz süfrədə yemək üçün istifadə eləyə bilərik. Yaşıl soğanımızı əlavə elədik. Sıra gəldi çatdı ədviyyatlara əlbəttə ki. Əlcəyimiz də qiyindik ki, qıymamızı yaxşı-yaxşı qarışdıra bilək. Ədviyyatı da gözə yarı vururuq qıymamıza. Təxminən 1-3 dolu çimdik. 3-4 dolu çimdik duz, əlbəttə ki, 2-3 çimdik qara biber, mütləq hissə verilmiş qırmızı toz biber ki, xüsusi bir ləzzət qatacaq bizim qıymamıza. Çox az kəkiyotu, çox az bir çimdik yetərli olacaq. Sadəcə olaraq uzaqdan istəyirəm kəkiyotunun dadı gəlsin və əlbəttə ki, bir balaca acılı eləmək istəyirsinizsə, pul biber də əlavə eləyin. Mən biraz acılı istəyirəm. Pul biberim də bu arada acılıdır. 2 çimdik məncə yetərli olacaq. Qıymanı qəşəycənə yoğururuq. Ədviyyatların artıq qoxusu burnuma qədər gəlir. Və çox da ləzzətli bir Şotland küftəsi olacaq dostlar. Bilirsiniz ki, bizim də mətbəximizdə buna bənzər yeməklər var. Ərzuman küftəsi var. Hər bir şey bir-birinin içində dolur. Bilirsiniz ki, çox böyük olur. Yəni, toyuğun içində yumurta, bəziləri yumurtanın toyuğun içində bildirçin içində yumurta doldururlar. Hətta quzu dolduran belə gördüm mən Ərzuman küftəsində. Fərqli-fərqli də hazırlayırlar, dostlar. Biz bugün sadə Şotland köftəsi hazırlayacaq. Bilirsiniz ki, yəni bilənlər əlbəttə ki bilir, Şotland köftəsi sadəcə olaraq içində yumurta doğulu olur və əlbəttə ki, dışı qabıqlı, qəşəncənə xırt-xırtlı bir bol yağda qızardılmış bir küftə olur. Bunu da biz bugün çox sadə qıymadan öncədən yumurtaları bişirdim və artıq yumurtalar da yanındadır. Əgər istəsəz, əlbəttə ki, yumurtanı qayısı qıvamında bişirə bilərsiniz ki, bir balaca axışqan olsun. Mən sərt bişirdim, çünki sərt sevirik bu cür köftənin içində. Bu tam olaraq zövq məsələsidir. Əgər istəyirsinizsə, küftənin içində yumurta axışqan olsun, əlbəttə ki, yəni 4 dəqiqə, 3 dəqiqə, yarım 4 dəqiqə yumurtanı bişirməyə yetərli olacaq. Qıymanı qəşəncədən yoğurduqdan sonra bir balaca qıymanı döyək ki, qıymamız bütövləşsin. Artıq qıymamız da hazırdır. Sıra gəldi çatdı bunlara uyğun küftəni hazırlamağa və yuvarlaq şəkilə salmağa. Bu cür götürürük küftələri. İstəsəz taxtanın üzərində eləyə bilərsiniz, istəsəz əlinizdə əzə bilərsiniz. Bu tam olaraq necə sizə rahatdır. Yəni bu şəkildə eləyə bilərsiniz. Bunun heç bir önəmi yoxdur. Yəni mənim üçün məsələn əldə eləmək daha rahatdır. Yumurtanı içinə qoyuruq. Bu şəkildə küftələri şəkilləndiririk, yuvarlaq bir şəkildə top halına salırıq. Çox qalın eləməyən küftənizi, çünki qızğın yağda bişəcək ki, ətiniz bişsin, yəni çiğ qalmasın. Bu şəkildə ətimizi şəkilə saldıq və yanımıza qoyuruq. Amma hələ ki, işləmi bitməyib. Küftələri ilk öncə şəkilləndirək. Daha sonra ardı gələcək əlbəttə ki. Fərqli-fərqli, çeşidli-çeşidli küftə növləri var. Bilirsiniz ki, Türkiyədə ümumiyyətlə çox yayğın yemək növlərindən biridir küftə.
Yani ızgara köfte, her bir bölgeye özne has olan küfte yemeğler var. Ki Azerbaycan'da da belədir. Küfte bozbaş Bakı bölgesinde farklı hazırlanır. Mesela Naxçıvan bölgesinde farklı hazırlanır. Azerbaycan'ın başka bölgelerinde farklı hazırlanır. Mənə görə bu mətbəxin zənginliyi deməkdir. Yani mədəniyyətin zənginliyi deməkdir. Yani bəzi mübahisələr olur bu barədə. Yani heç də mübahisə etməyə dəyməz mənə görə. Çünki hər bir yeməyi fərqli-fərqli hazırlamasın deməkdir ki, mədəniyyətin zəngin olması və insanların öz bölgəsinə görə o yeməkləri, o bölgənin ərzaqlarını uydurduğu deməkdir. O da həmin o böyük bir coğrafyanın zənginliyi deməkdir mənə görə. Bu yemek size herhalde bir yemeği hatırlattı. Biz daha önce dalyan köfte hazırlamıştık. Elbette ki şekli biraz uzunsov olur. İçinde kök olur, yumurta olur. Türkiye mutfağına ait olan bir yemeklerden biriydi. Xüsusən de Türkiye'de tez-tez yemekler, yani belə deyim, lokantalarda hazırlanan yemeklerden biriydi. Ve görsel de çok güzel yemekler ve çok da sevdiğim yemek. Ümumiyyətlə, ət olduğu yer yemekleri, xüsusən de qıyma, çok sevdiğim yemeklerdi dostlar ve bu küfte de çok güzel yemeklerden biridir. Yani siz de evinizde hazırlayın, övladlarınızın eminim ki hoşuna geleceği. Yani her hafta sonu fikirleşirsiniz, ne hazırlayayım, bu cür size bir fikir olsun. Bu arada düğümüz de artık kaynara düştü. Alıram minimum derece kapağını açmadan ki burada düğü artık kalsın, dəmdə tam da hazır olsun. Az önce üzlediğimiz dondurmanın artık ərzaqlarını aldık ki həm israf olmasın, həm də ki istifadə eləyək. Yenə də yumurta əlavə elədim, çünki yumurta biraz çox gələcək. Təxminən bir 6-7 dənə yumurta tam olaraq kifayət eləyəcək. Bunu çəngəl vasitəsilə qarışdırdıq. Artıq çəngəllə bir işimiz qalmadı. Və yenə də əlcə giyinirik və başlayırıq üzləməyə. Bunu başlamadan öncə sobamızı açaq. Gətirək təxminən bir 180-200 dərəcəyə. ...185 dərəcə attım dostlar ki, burada qəşəncənə isinsin. Mən də buna görə, buna qədər küftələri artıq üzdüyüm. Bara alırıq ilk öncə. Unumuza batırırıq. Hər bir tərəfinə un yaxşıca yayılsın. Bugün tam-tamına, yəni bilirsiniz ki, bir-birinə uyğun yeməklər hazırlayıram, çalışıram. Yəni bir-birinə uyğun yeməklər olsun və menyu olsun. Onun üçün... Yani siz de eğer evinizde hazırlasanız sizin için de asan olacak. Mesela yumurtanı, unu istifadə elədiniz. İkinci dəfə də istifadə edə bilərsiniz. Panirovkanı mesela istifadə elədiniz. İkinci dəfə də istifadə edə bilərsiniz bu üzlüyü. Onun için sizin için de asan olacak diye düşünürəm. Artık yumurtanı her tarafını batırdıq. Bu cür çıxardırıq. Və çörək qırıntısında da bunu qəşəncənə bu şekilde batıraraq belə bir ızgara dəmirin üzərinə qoyuruq. Burada öz növbəsini gözləsin. Ta ki sobamız isinənə qədər. Hatırlayırsınızsa, yəni kotletdə hazırladığımız veriliş vardı. Küftə bozbaş hazırladığımız veriliş də var idi. Əgər ki kim izləməyibsə mütləq girsin YouTube kanalımızdan izləsin. Böyük bir zövq alar. Hətta demək istəyirəm ki kotlet hazırladığımız bölüm herhalde en çok izlenen bölümlerden biridir. Onun için yani siz de girin, zövkle izleyin. Eminim ki keyif alacaksınız. Ama elbette ki küfte bozbaş bizim milli mətbəxin əvəz olunmazıdır ve izlenmesi normaldır. Çünkü herkes marağındadır. Mən evimde herkes evinde hazırlayır küfte bozbaşı ki acaba Ramin şef necə hazırlayır küfte bozbaşı? Və Bakılılar kimi hazırlayır mı? Bəli, tam da Bakılı küftə bozbaşı oldu bizim verilişdə. Hətta parça əti də əlbəttə ki yanından əksik olmadı.
Son kütemiz daha hazırdı. Bunu da yerleştirdik kabımıza. Artık sobamız da isindi. Kaldı son megam. Bu da bitki yağını bir bağlaca küftenin üzerine gezdireyim. Bunun için de kaşığı götürdüm, bitki yağı götürdüm ve kaşık vasıtasıyla bu şekil. Bitki yağını ki güzel kızarsın diye küftelerin üzerine gezdireceğim. Her bir küftenin üzerine bir kaşık yağın, bir kaşık tam olarak yeterli olacak. Tamam, küfteler hazırdı. Sıra geldi çattı bu güzelliği sobaya göndermeye. Tahminen bir 30-35 dakikalık ki ta üzü kızarana kadar. Bunlar burada kızarana kadar biz vakt koyaq. 35 dakika. Küftelerimiz kızarana kadar artık qarqdallar da pişti. Bunlar da soyuq suya koydum. Artık soyudu da gördüğünüz kimi tam da istediğim kimi pişti. Bunları da çıxardırıq bu şekilde. Tam tamına 4 adet qarqdalımız var. Saplağından təmizləyirik. Of, of, of. Qoxusu çok güzel. Təptəzə. Hər halda qarqdalı sevmeyen yoxdur diye düşünürəm. Çünkü həqiqətən həm uşaqlığı hatırladır, həm də ki herkesin sevdiği bir ləzzətdir. Bunu bugün biraz fərqli hazırlayacağım. Onun için qarqdalları bu şekilde yanıma ilk önce düzüm. Ve böyle bir çubuklar var. 8 adet özüm için ayırmıştım. Bunları da yanıma koyacağım burada dursun. Kelle taraflarını kesirəm. Bunları istifadə etmeyeceğim. Arxa tarafında kesirəm. Ve qarqdalları bu şekilde bu boyda ortadan bölürəm. Yine de eyni qaydada çalışacağım eləyim ki. Elbette ki artık çıxan yerleri de istifadə edə bilərsiniz, yəni yiyə bilərsiniz. İstəyirəm həm düzgün olsun, həm də gözəl gözüksün. Bu hissələri atmayın, evin balacası varsa ona əlbəttə ki verin. Məncə ürəyincə olacaq. Bu şəkildə bu tərəfləri kəsirik ki qeyd etdiyim kimi eyni boyda olsun. Əla. Çok güzel bir şey qarqdallar. Tam da istediğim kimi. Qarqdallar artık hazırdır. Bunlar düzürük bu şekilde. Tam tamına 8 adet qarqdalımız alındı. Qarqdallar artık hazırdır. Çubuklarımız da hazırdır. Böyle bir qab götürüm. Biraz kekiyotu. Limonlu kekiyotu götürmüşüm bugün. Limonlu kekiyotumuzu da götürək. Bu şekilde kekiyotları qəşəncənə doğrayaq. İnanıram ki bizim qarqdalıya da çok güzel ləzzət qatacaq. Kəsdikcə qoxusu çıxır. Çox ləzzətli bir qoxusu var. Dadı da bir o kadar da ləzzətlidir. Bunu boşaldıram qabın içinə və eyni qabın içinə də parmezan pendiri var. Toz parmezandı. Bir kaşık vasitəsilə bunları bu şekilde bir-birinə karıştıraq. Yani hiç duz vurmuram. Çünkü pendir bilirsiniz ki duzludur parmezan pendiri. Onun için sadece olarak kekiyotu ile pendiri bu şekilde karıştırıram. Limonlu kekiyotu. Qoxusu çok güzeldi. Dadı da bir o kadar güzeldi. Təxminən bir 7-8 kaşık parmezan pendiri karıştırırıq bu şekilde. Əla, tam da istediğim karışım oldu. Böyle bir mayonez var yanımda. Bir fırça götürək. Ve her bir qarqdalın içine bu şekilde çubuqları yerleştirək. Ki yemeğe de rahat olsun. Hem de sunum ettiğimiz zamanda yani kızaracak ve çok da güzel gözükecek.
tam olarak yetdi. İndi neyinirik? Bu cür bir fırça vasitəsilə qar qıdalları mayonez deyirik. Hər bir tərəfinə bol-bol mayonez gəlsin. Of, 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 of. Çox sevdiyim qarnirlardan biridir bu. Hər bir tərəfinə mayonez gəldikdən sonra bunları bu qarışımın içində qəşəngcənə bulayırıq. Mayonez əlbəttə ki, burada birləşdirici rolu oynayır ki, bu qarışım mayonez vasitəsi ilə qar qıdalıya yapışsın. Bu şəkildə hər bir tərəfinə parmezan peyniri yapışsın deyə. Artıq qarnirimiz də hazırdır. Sıra gəldi çatdı bu gözəliyi sobaya göndərməyə. Amma sobamız doludur. Məncə artıq küftənin də vaxtı gəldi çatdı. Bəli, 1 dəqiqə 20 saniyəsi qaldı və küftələr artıq hazırdır. Küftələri çıxardaq. Qoyum kənarda burada dursun, soyusun. Biraz çatlasa belə qorxusu yoxdur küftələrin. Ki, normal bir şeydir. Bu da qar qıdalı. Göndərək bunu sobaya. Təxminən bir 5 dəqiqə 185 dərəcədə bunlar da burada qızarsın, parmezan özünü tutsun. Qarnirimiz də hazırdır. Qarnirimiz orada hazır olana qədər biz keçək sonuncu yeməyimizə hazırlayaq tam olaraq. Bunun üçün də mənə can əti lazımdır və tavamız ocaqda artıq qoymuşuq. Altını açaq isinsin. Tavamız isinənə qədər biz can ətini kəsək. Can ətini istəsəz kub, istəsəz uzun-uzun jülyen doğraya bilərsiniz. Mən bu şəkildə kub doğrayacağım. Çox incə deyil, çox qalın da deyil. Yəni bu şəkildə orta bir kub şəklində doğrayacağım can ətini. Yəni can əti ümumiyyətlə bu yeməkdə istifadə etsəz, yəni ön bişirmə eləməyə ehtiyac yoxdur. Amma əgər ki can əti İstəməsəz və yaxud da mal ətinin fərqli bir yerini istifadə eləsəz, bu arada mal ətinin can ətidir. Əgər fərqli bir ətdən istifadə eləmək istəsəz, əlbəttə ki, öncədən bişirmək lazımdır əti. Əti öncədən bişirib, tam tamına hazır olduqdan sonra bu yeməyi. Çünki bu yeməyin içində ət tam olaraq bişəcək, yəni can əti tam olaraq bişəcək. Ön qızartma eləyəcək, daha sonra dediyim kimi, yəni əgər kim ki bizi indi izləməyə başlayıbsa, yəni Gudon, Yapon mətbəxinin çox sevilən yeməklərindən biridir. Yəni, ana yemək yerinə də geçir. Sulu bir yeməkdir əslində. Biz necə ki, küftə bozbaşı, borşı yiyir isə, onlarda da düyün üzərinə gələn bir yeməkdir. Əslində, bu oyakudan da olur. Oyakudan əsasən toyuqdan hazırlanır. Gudon isə ətdən hazırlanır. Onun üçün bu cür ətləri kub-kub doğrayırıq. Tavamız da artıq orada isinir, yavaş-yavaş. Ətlərimiz hazır. Ətimizi ilk öncə ön qızartma eləyəcəyik, amma ətimizi qızartmadan öncə əlbəttə ki, tərəvəzlərimizi də doğruya hazır eləyək ki, tavamız isinir o vaxta qədər. Soğanımız da hazırdır, soğanımız da kənarda dursun. Bu cür bir kök istifadə eləyəcək, 3-4 tənəsi kifayət eləyəcək və çin kələmi, bu cür bir xırda çin kələmi buldum. Çox da xoşuma gəldi. Yəni, bunu bu şəkildə ortasını çıxardırıq. Bir bağlıca iri bir şəkildə uzun soğuq bu şəkildə doğrayıram. Həm yeməyin içində gözəl bir dad bıraxacaq, həm də əlbəttə ki, öz yaşıllığını qoruyacaq. Tünd bir yaşıl bir rəng verəcək yeməyə. Kələmimiz də hazır.
bu cür bir göbeleyler var, ağ göbeleyler. Bunları qapaq hissəsini istifadə edəcəm. Qovurmada da məsələn alt hissəsində istifadə edə bilərsiniz. Məsələn mən sadəcə olaraq papağını istifadə edəcəm. Bu şəkildə. Və gözəllik vermək istəyirsinizsə, əlbəttə ki, yəni bizdə mətbəxtdə bilirsiniz ki, incəliklər önəmlidir. Və bu şəkildə bir kəsiklər eləyirik. Daha sonra bıçaq vasitəsilə bu şəkildə xırda-xırda kəsərək ulduz forması verə bilərsiniz göbələyinizə. O bişdikdən sonra da çox gözəl görsənəcək. Bu cür incə detallar mətbəxtdə əlbəttə ki, önəmlidir. Bilirsiniz ki, hər zaman vurğulayıram ki, insan ilk öncə gözləri ilə yiyir. Daha sonra görürsünüz, çox gözəl bir görüntü çıxdı. Eyni qaydada bütün göbələkləri də bu şəkildə ilk öncə kizik bıraxırsınız ki, kəsdiyiniz yer bəlli olsun. Düzgün kəsəsiz. Ondan sonra başlayırsınız iz bıraxmağa. Sobanın səsi gəldi. Baxaq görə bizim qarnirimiz nə vəziyyətdədir. İşimizi yarıda bıraxaq. Görə istədiyimiz kimi oldu mu? Bəli dostlar, istədiyim kimi oldu. Görüntüyə baxın. Yəni parmezan tam-tamına yapışdı. Bir balaca da əridi. Bunu da qoyuram burada hələlik dursun. Ta ki bizim digər yeməklərimiz hazır olana qədər. Ətimiz burada möhürlənənə qədər biz işləmimizi davam eləyək. Ət tam-tamına istədiyim kimi möhürləndi. Bir balıcı içi sulu qaldı. Sıra gəldi çatdı tərəvəzləri bura göndərməyə. Tərəvəzləri də göndərir ki, ət artıq yavaş-yavaş öz suyuna düşsün. Soğanları və kələmi göndəririk. Biraz çeviririk ki, ətin suyu da bulansın bizim tərəvəzlərə. Və bu cür bir yer kökü var, qeyd etdiyimiz kimi. Yəni bunları da bu şəkildə, gözəl bir şəkildə kəsərək, təxminən bir 3-4 ədədi yetərli olacaq deyə düşünürəm. Bunları da göndərirəm ətin yanına. Hətta istəsəz biraz da çox eləyə bilərik kökü əslində. Gördüyünüz kimi quyruq hissəsini kəsmədim, çünki quyruq hissəsi də çox faydalıdır. Yəni yaşıl hissələri sadəcə olaraq yuduq, qabığını soyduq. Və bu şəkildə kökdə həm gözəlliyi, həm rəng, həm də ləzzət qatacaq bizim yeməyimizə. Rənglərə baxın, tam da istədiyim rənglərə nail oldum. O kökün rəngi, turuncu rəngi, əlbəttə ki, yaşlılığın yaşlı rəngi. İşin içinə soğan da girəcək, ətin də öz rəngi çox gözəl görsənir. Boş ocağı minimal səy ilə mükəmməl nəticələr əldə etmək üçün hazırlanmışdır. Yemək bişirməni sürətləndirmək üçün seçiminizdən asılı olaraq ocaqlar 4 və 5 gözdən ibarətdir. Ehtiyaclarınıza uyğun olaraq fərqli ölçülərə malik bu ocaqları istənilən mətbəxə uyğunlaşdıra bilərsiniz. Tənzimlənən iki növ alov sayəsində istər əsas yeməkləri, istərsə də incə desertləri asanlıqla bişirə bilərsiniz. Güclü alov sayəsində milli mətbəximizin doyumlu yeməklərini, zəif alovda isə şokolad və sosları yandırmadan hazırlayın. Boş ocaqlarını elə indi boşhome.com saytını keçərək və ya rəsmi distributorlardan da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa.
Artık yemeğimiz demek olar ki hazırdı. Bilirsiniz ki Japonya'da tuz istifade edilmirler. Yani çok nadir istifade edilirler. Bunun əvəzində soya sosu istifade edilirler. Ve tam da soya sosu karıştırmağın vaxtı geldi, çatdı. Soya sosu əlavə edirəm. Biraz bol. Oh, oh, oh. Tam da istediğim kimi oldu. Elbette ki, karabiber. Biraz su mütləqdir. Qeyd etdiyim kimi bu yemək sulu olur. Bu suyu əlavə etdikdən sonra göbələklərin vaxtı gəldi, çatdı. Göbələkləri qəşəkcənə bu şəkildə yeməyimizə düzürük. Görürsünüz ki, qızartmadım heç göbələkləri. Əslində şitaki göbələyi istifadə olunur, amma şitaki göbələyi beyaz göbələklə görüntü olaraq və dad olaraq o qədər deyil, amma görüntü olaraq çox bənzir. Onun üçün bu göbələyi istifadə eləməyə qərar aldım və belə bir incə soğanlar var. Bunları da biraz iri şəkildə, yəni bu cür doğrayaraq yeməyimizi əlavə edirəm. Ki bu da xüsusi bir görüntü verəcək yeməyimizə. Bu cür. Bunu da gəzdirirəm. Əslində, qudon fərqli-fərqli reseptlərlə hazırlanır. Bəzi qudonlar var, hansı ki, içinə kələm qarışdırılır. Mən, məsələn, bugün çin kələmindən istifadə edirəm, amma ağ kələm istifadə edənlər var. Fərqli-fərqli üslublarda hazırlayanlar var. Bugün mən bu üslubda hazırladım. Və bir balaca gözləyək ki, göbələklərimiz də bu suyun içində biraz pişsin, rəng alsın. Görürsünüz, su dərhal çəkilir. Onun üçün biraz da su əlavə eləyək. Əlbəttə ki, dadına bu məqamda baxın. Bir balaca yüngülvari duzda olmalı. Çünki bilirsiniz ki, düyü hazırladıq yanına. Yəni, düyün üzərinə gələcək bu yemək. Düyümüz də dadsız olduğu üçün halıyla bu biraz duzlu olduqdan sonra düyüdə də xüsusi bir dad əmələ gələcək. Hmm. Biraz da su əlavə eləyim. Çünki duzu tam yerinə düşəcək biraz su çəkildikdən sonra. Bu şəkildə göbələklərimizi də göyərtlərimizdə hər yerə yetəcək şəkildə əlavə eləyirəm. Tabanın altını biraz azaldıram. Burada yavaş-yavaş göbələklər, ətimiz və bu tərəvəzlər haşlanana qədər, yəni dəmlənənə qədər mənə yumurta lazımdır. Yumurtanın bir 6-7 dənəsini belə bir qabın içinə qıraq ki, onlar orada bişənə qədər yumurtamız da artıq hazır olsun. Mən ümumiyyətlə bu yeməyi xoşlayıram. Yumurta tam olaraq bişməsin, yəni sarısı biraz yumuşaq qalsın yeməyin içində. Onun üçün bütöv-bütöv eləyəcəm. Siz çalxalayıb da eləyə bilərsiniz, amma mən istəyirəm ki, yumurtalar göz-göz qalsın içində. Onun üçün bu cür yumurtalarda. Yəni, neçə nəfər olacaqsa, o qədər də yumurta qıra bilərsiniz. Məsələn, 5 nəfəri düşünürsünüz əgər bu yeməyi, 5 dənə 6 nəfəri düşünürsünüz, 6 nəfərə tam olaraq bölə bilərsiniz. Bir gözümüz patladı, amma qorxusu yoxdur. O da çox pişmiş dostumuz üçün olacaq. Artıq yavaş-yavaş altını da açıram və yumurtanı bu şəkildə yeməyimizə əlavə edirəm. Yumurtanı da əlavə elədim. Yumurta da burada qəşəycənə bişdikdən sonra yavaş-yavaş həm sərtləşəcək, həm də sarısı bütöv qalacaq, həm də bu sosun dadını canına alacaq. Artıq demək olar ki, yeməklərimiz hamısı hazırdır. Sadəcə olaraq dondurmanı qızardıb, süfrənin düzməyin vaxtı gəldi, çatdı.
Aziz dostlar ve artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen lezzetli görsene yemeklerin dadımına. İlk bismillah deyip başlayıram güdondan. Yani güdon bilirsiniz ki yapı mətbəxin həm əsas yemeği həm sulu yemeği olarak da geçir. Gördüyünüz kimi göbələkləri, yumurtası, əti, of. Çox lezzetli görsənir. Yani en son düğünün üzerine koyduk. Yumurtanı da xüsusən bilerek belə hazırladım ki, yani bütün suyu altdadır. Yani suyu da alabilirik qabağa, daşma aş da elədik. Yani çox gözəl görsənir. Yani ümumiyyətlə Asiya mətbəxini sevirəm bilirsiniz. Yani Yapon mətbəxini de xüsusən sevirəm. Onun için tam da zövqümə göre oldu məncə bu yemek. Ağzımın suyu axdı, baxın görüm necədir. Of, göbələk tam istədiyim kimi pişib. Görüntüsü de mükemmeldi. Bütün tərəvəzin dadları bir-birinə qarışıb və həqiqətən ortaya mükəmməl bir şey çıxdı. Duz istifadə eləməyə heç ehtiyac yoxdur, çünki qeyd etdiyim kimi soya sosun duzu bu yeməyə yetdi. Yəni biz düyüyə belə duz vurmadıq, amma soya sos bütün o dadları tarazladı. Əgər siz də Asiya mətbəxini sevirsinizsə, hazırlayın. İnanın, mənə peşman olmayacaqsınız. Dayana bilmirəm, amma məcburam çünki ana yemeğimiz var. Baxaq görək köftə necədir. Köftəyə də sos hazırladım dostlar. Cheddar pendirindən bir sos hazırladım. Bıçağı qoyum yanıma. Cheddar pendirindən qaymağı qarışdıraraq gözəl bir sos hazırladım. Bu limonlu kekiyotu da vurdum üzərinə. Yəni içinə sosun və bu cür bir gözəl bir sos və köftə alındı. Ən sonda köftənin üzərinə gəzdirdiyim bu sosu bu cür bir doğrayaq köftəmizi. Of, gördüyünüz kimi, qeyd etdiyim kimi, əgər siz istəyirsinizsə yumurtanız içindən axışqan olsun, əlbəttə ki, yumurtanı bir balaca az pişirəsiniz. Amma əgər ki, mənim kimi bərk olmasını istəyirsinizsə, o zaman bu cür pişirirsiniz. Və əlbəttə ki, yanındakı qarniri də unutmayaq. Bu cür bir parmezan pendirli, gözəl bir qarğıdalı hazırladıq. Bunu da asan olsun deyə bu şəkildə kəsərək. Of, mayonaza batırdıq bütün ədviyyatları və parmezan pendiri bu dəqiqə buradadır. Hansını anladım? Köftə başqa ləzzətli, yanındakı qarniri bambaşqa ləzzətli. Amma əsası nədir? Bir-birinə çox uyumludur. Daha ləzzətli olması üçün əlbəttə ki, Coca-Cola tam yerinə düşdü. Doğmalarımızın ətrafında keçirdiyimiz hər an həyatımıza yepyeni duyğular gətirir. Ailə üzvlərini süfrə arxasına toplayan dəyişilməz dad isə illərdir Coca-Cola-dır. Coca-Cola məhsul çeşidləri hər zövqü oxşayaraq kiçikdən böyüyərək hər kəsin sevimlisinə çevrilir. Hər zaman süfrələrimizin qonağı olub, hər kəsin ürəyinə yol tapan bu məşhur dadla siz də özünüzü və yaxınlarınızı sevindirin. Süfrələrinizi Coca-Cola ilə bəzəyin. Çünki əsil möcüzələr Coca-Cola ilə başlayır. Və sırada şirinyatımız var, qızardılmış dondurma. Bunca zaman keçməsinə baxmayaraq yenə görürsünüz, bayrı çıtır-çıtırdı, yəni qızartdıq, əlbəttə ki, bir balaca əridi, amma ləzzəti tam yerindədir. Heç bir sosa ehtiyac yoxdur, yəni dışı xırt-xırtlı, içi də dondurma dadlı. Çox gözəl bir şirinyat alındı. Sadəcə olaraq yeyilə biləcək çiçəklərlə bəzədim mən bu dondurmamızı ki, gözəl görsənsin. Siz də evinizdə rahat-rahat hazırlaya bilərsiniz. Bu reseptləri sizlər üçün sevgimi qataraq bugün mən Ramin Şef hazırladım. Ənənəvə olaraq bu və öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalımdan təkrarını izləyə bilərsiniz. Videoları ilk siz görüb dəyərləndirmək və videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olmağı da unutmayın. Yeməklərin dəqiq reseptlərini Instagram, YouTube və Facebook səhifələrimdə veriliş bitimində hər daim paylaşıram. Hər birinizə içdən təşəkkür bildirirəm, gələn həftəyə dək sağlaşıram. Uca Allah sizləri qorusun, ruzu bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi.
Boş. Birleşin sponsoru Coca-Cola.